İmanlı insansın ancak ve ancak biz anlayış olmalıdır. İmanlı insana aşılamaq lazımdır məscidlərdə ki, təklikdə yaxşı adam olmaq olmaz. Çətin deyil, o olmaz. Mümkün deyil. Belə bir mexanizm qoymayıb Allah. Ki bir insan təklikdə kamilləşsin, bu yoxdur. Belə bir yol yoxdur. Belə bir yol yoxdur. İnsanı ictimai münasibətlər təkmilləşdirir. Mənəvi təzkiyə, mənəvi təmizlənmə ictimai proseslərin içində mümkün olur. Sən birinin nöqsanına dözürsən, o sənin nöqsanına dözür. Bir-birinizi həzm edirsiniz. Ailədən bu başlayır. Cəmiyyətin içində, ictimai mühitdə. Bax bu dözmək, güzəşt eləmək, göz yummaq, bütün bunlar mənəvi təmizlənmə prosesidir. İrfan bu vasitə ilə mümkün olur.